Rə'd surəsindədir ayə. Rə'd surəsi 7-ci ayə. Bismillahirrahmanirrahim. Və yəqulullezîne kəfəru ləvlə unzilə aleyhi ayətun min rabbihi innəmə əntə munzirun və likulli qavmin həd. Ayəni tərcümə edeyim. Küfr əhli deyirlər ki, niyə Peyğəmbərə ayə, möcüzə nazil olmur? Ey Peyğəmbər, sən yalnız qorxudansan və hər qövmün hadisi var. Bu bir dənə, bunu özüm belə xüsusi belə səslə dedim ki, bunun ətrafında danışmalıyıq. Peyğəmbər, sən yalnız qorxudansan, hər qövmün hadisi var. Yaxşı. Biz ayənin ilk hissəsinə toxunaq. Küfr əhli, kafirlər Peyğəmbərdən ayə istəyir. Ayədən məqsəd möcüzə istəyir. Çünki onlar Quran-ı Kərimi Allahın ayəsi, nişanəsi hesab eləmirlər. Sanki sözlərin canı bu idi, ondan keç. Bu ki, gətirmirsən ayə, bu nə ayədir ki bu? Nə nişanədir ki bu? Boş bir şeydir. Bizə möcüzə göstər. Yəni, Quran-ı Kərimi neynirlər? Allah mənə bağışlasın, aşağılayırlar. Ayə onu göstərir. Bizə möcüzə göstərir, bu nədir? Yaxşı. Bu cümlə ilə Quran-ı Kərimi təhqir eləyirlər. Bu nə ayədir? Belə ayə olar. Başqa bir ayə, yəni möcüzə gətir bizə. Allah neynir? Allah bunların ədəbsizliyinə görə, tərbiyəsizliyinə görə heç cavab da vermir. Ayənin bir sözünə bağışlan. Və yəqulullezîne kəfəru ləvlə unzilə aleyhi ayə. Deyirlər ki, bunlar bu sözü dedilər, bizə ayə, möcüzə gətir, yəni sanki bu nə möcüzə deyil. Allah onlara cavab vermir bu ünvanda. Onlara dönüş eləmir. Onlara xitab eləmir. Üzün çevirir sanki Peyğəmbərə. Ay Peyğəmbər, innəmə əntə munzir və likulli qavmin həd. Ay Peyğəmbər, mən onları izah edirəm, mənasını deyirəm. Onları heç müxatəb olmağa layiq bilmirəm. Yaxşı, cavab verilməyə layiq görmürəm. Allah da cavab da vermir. Peyğəmbərə xitab edir. Peyğəmbərə xitabından bir dolayısı yoldan başqa cavab verir. Onlar eləmir, Peyğəmbərə deyib, böyük bir cavab verir. Yaxşı. Başladım. Rəsul-i Əkrəmə deyir, innəmə əntə munzirun. Sən munzirsən. Munzir, nəzara kəlməsi, qorxudan. Çünki Peyğəmbər bir işdə nə idi? Qorxutmaq idi. Qabaqda sizi təhlükə gözləyir, belə elə söz, aqibətüz yaxşı olmaz, dünyavuz xaraba qalar, axirətüz bərbad olar. Munzir, qorxudur. Peyğəmbər, sən qorxudursan, sən şəriət gətirirsən, ilahi buyruqları çatdırırsan, insanları əməllərinin aqibəti ilə qorxudursan, belə bu mənada hadisəndə, hidayət edirsən bu mənada, bu da bir növ hidayətdir. Yaxşı, sözsüz ki. Amma sən qorxudansan. Daha çox Peyğəmbərin hansı siması burada önə çıxır? Munzir siması. Yəni, təhlükədən xəbər verən bir sima. Ki, yəni, ay cəmaat, belə elə söz, dünyavuzda saadətə qovuşa bilməzsiniz. Axirət xoşbəxtliyinə yetişə bilməzsiniz. Bu cürünə tanıtdırır Peyğəmbərim. Yaxşı. Və ayənin ikinci hissəsində innəmə əntə munzir burayacaq aydın. Və likulli qavmin həd. Ayənin bu ikinci hissəsində Allah insanları Peyğəmbərdən başqa hidayət edən kəslərin varlığı ilə tanış edir. Ayə diqqət edək. Ayə ikinci hissəsinə baxaq. Nə deyir ayə? Və likulli qavmin həd. Ayə belə deyil. İnnəmə əntə munzirun və həddin likulli qavmin. Ay Peyğəmbər, sən qorxudansan və hidayət eləyənsən qövmi. Belə demir. Deyir, sən qorxudursan, hər qövmin hidayət eləyəni var. Bölüb ayəni. Ayə ikisinə ibarətdir. Sən beləsən, amma belə də var. Yaxşı. Cümləyə baxın. Cümlə və iləndir. Və kəlməsi var cümlədə. Deyir, innəmə əntə munzirun və likulli qavmin. Və kəlməsi. Bu və kəlməsi cümləni iki hissəyə bölür. Razısınız? Buradan belə anlaşılır ki, ikinci hissə birinci hissədən ayrıdır. Peyğəmbər, sən qorxudansan, amma hər qövmün hadisi var. Deməli, bu ayənin ikinci hissəsində keçən hadi, hidayət edən,
Peyğəmbərdən sonra hadilərin varlığından xəbər verir. Ayə onu deyir. Çünki ayə buyurur ki, hər qövmün hadisi var. Peyğəmbərdən sonra olan qövmün də hadisi bəs kimdir onda? Hər qövmün hadisi varsa, Peyğəmbərdən sonra qövmün hadisi kimdir? Ayədir mütləq var. Başqa yolu yoxdur. Sən beləsən, amma hər qövmün nəyi var? Hadisi var. Kimdir o? Peyğəmbərin zamanında özüdür hidayət edən. Biz Peyğəmbərdən sonra kimdir? Axı, ayə ümumidir. Bütün qövmlərin. Qeyd eləməyib ki, Peyğəmbər, sənin zamanında sənin qövmümün hadisi var. Deyir, hər zamanda hadi var. Hidayət edən var. Ən azı ayənin bizə bir də mesajı var. Hər kimdirsə var. Elə kimdir, kim yoxdur ki? Kimdirsə belə bir vücud var. Belə bir varlıq var. Belə bir insan var ki, hidayət edəndir o insan. Özü də hidayət onun əsas vəsfidir ya. Allah hadi kəlməsi ilə o vəsf elədi. O kimdirsə, əsas missiyası hidayətdir. Özü də ayrılmaz vəsfidir ya. Canı hidayət edəndir onun. Bütün vücudu ilə hidayət edir o. Sözü ilə, əməli ilə, rəftarı ilə, nitqi ilə. Hər halda hadidir. Allah onu hadi adlandırır. Kimdirsə bu insan heç vaxt xəta eləmir, nöqsan eləmir, səhv eləmir. Çünki xəta eləsə, nöqsan olsa, səhv olsa, hidayətçi vəsfi ilə ziddiyyət təşkil edir. Axı, səhv eləsə, xəta eləsə, nöqsan eləsə, məni səhvə yönəldəcək, məni nöqsana yönəldəcək. Bu, hidayətçi kəlməsi ilə ziddiyyət təşkil edir. Hidayət budur ki, məni düz yola yönəltsin. Axı, bu səhv eləsə, məni səhv yola yönəldəcək. Deməli, bu hadi kimdirsə, hər dövrdə var, məsumdur, səhvi yoxdur, nöqsanı yoxdur. Hidayət onun əsas vəsfidir, hidayət etmək onun əsas missiyasıdır və hidayət edən və hidayət onun ayrılmaz bir hissəsidir. Bu ayə. Deməli, nəticə aldıq ki, ayə bizə aşılayır ki, Peyğəmbərdən sonra ümməti hidayət edən kəslər var. Mütləq. Olmalıdır, başqa yol yoxdur. İndi bəzə deyə bilər ki, onlar alimlərdir. Böyütməyin məsələni. Biz ayəyə qaydırıq. Mənim əsas bu mövzunun əsas xətti Quranda Əhl-i-Beytdir. Daha çox hara köklənmişik? Quran-ı Kərimin öz ayələrinə. Bəzə deyə bilər ki, ayədə ki, hidayət edənlər var, hər qövmün Peyğəmbərdən sonra da çıxarış elə düz ayədən çox gözəl, alimlərdir. Ayə onu demir axı. Ayədədir likulli qovmin hadin. Hər qövmün bir dənə hadisi var. Demir axı, hudat, hidayət edənləri var. Yaxud hadiyyun, hidayət edən. Cəm demir, bax, tək deyir. Axı, alimlər çoxdur. Əgər desəydi alimlər, o olsaydı, ona deyərdi hudat, likulli qovmin hudat. Hər qövmün hidayət eləyənləri var. Çünki bir kənddə biri, bir məhəllədə biri, bir şəhərdə biri. Bu deyir, yox, hər qövmün bir dənə hadisi var. Və ikinci, bunu anlaya bilirik ki, Allah bu ayədə həmən kəsi hadi adlandırıb. Yəni, istəyirsin ki, məsumdur o. Əgər xətası olsaydı, nöqsanı olsaydı, insanlar azdırardı. Deməli, bura qədər bu nəticəni aldıq ki, likulli qovmin hadin, hər qövmün hadisi var, Peyğəmbərdən sonra da qövmün hadisi var, o hadi birdir, hər dövrə aiddir, hər zamana aiddir, hər əsrə aiddir. Bir dənə var həmişə. Yaxşı, kimdir o adı? Kimdir? Desən, hələ doğulmayıb, ayə deyir var. Desən, yoxdur, ayə deyir var. İstəmirəm olsun, ayə deyir var. Ayə deyir var da. Niyə bu ayəni? Qoyaq kənara, düşündürür də adamı. Və mən əstəqu minəllahi qeylən. Allah ki, sadiqdir, düz danışandır. Yaxşı. Bizim dediyimiz imamət mövzusu da budur da. Həmişə imam olmalıdır. İmam doğulacaq, yox, var. İmamətlə bağlı sübutlardan biri də bu ayədir, biləsiniz. İndi Əhl-i Sünnə mənbəsinə bir müraciət edəyək. Mən sizə misal gətirəm Hakim Həskani, Şəvahidud Tənzil, Əhl-i Sünnə, dəyərli əziz qardaşlarımızın, Əhl-i Sünnə qardaşlarımın mənbəsidir. Cild 1, səhifə 381. Ləmmə nəzələt innəmə əntə munzir və likulli qavmin həd. Elə ki, bu ayə gəldi, Rəd surəsi 7-ci ayə. Qalə Rasulullah, Peyğəmbər buyurdu, ənəl munzir. Munzir mənəm, qorxudan mənəm. Və əliyyun əl-hədi.
Əli, o hadi sənsən, min bə'di, məndən sonra. Mənim dönəmdə mən hadiyəm də öz yerimdə. Amma məndən sonra min bə'di, sənsən ha hadi. Və zərəbə biyədihi ilə sadri Əliyin. Əli ilə vurdu Əmirül Mominin ürəyinə. Dedi, əntəl munzir, əntəl hadi, sən hadisən Əli. Fəqal, əntəl hadi bə'di, ya Əli, bikə yəhdədil muhtədun. Ay Əli, sənin vasitəsindən insanlar hidayət olacaqlar. Məndən sonra. Min bə'di. Peyğəmbər zamanında özü də hadidir. Şimon da deyir ki, Peyğəmbərdən sonra kimdir? Hadi, Əmirül Momindir. Ənəl munzir, Peyğəmbər deyir, mən qorxudanam. Əntəl hadi, sən hadisən. Bunu kim dedi? Əhl-i sünnə alim. Mən sizə bir dənə dəqiq söz deyim. Əhl-i sünnə alimləri mən baxırdım. 40 dənə alim, əhl-i sünnə alimi bu hədisi nəql edir. Buyur. Maşallah. Amma əhl-i sünnə mənbələrin adını deyim sizə baxın. Əhməd ibn Həmbəl, Təbəri, Xətib Bağdadi, Suyuti, Hakim Nişapuri, İbn Əsakir, Şəvkəni, Təbərani, Heysəmi, Fəxri Razi, İbn Kəsir. Hamısı məşhur, böyük əhl-i sünnə alimləridir. Çox gözəl. Bir dənə də Şiə məzhəbindən bir hədis deyim. Likulli zamanin minnə hadin. İmam Baqir deyir, hər zamanda bizdən bir nəfər hadi var. Yəhdihim ilə ma cəə bihi nəbiyyullah. Neynir o hadi? İnsanları Peyğəmbərin gətirdiyi dinə hidayət edir. Hətta sizə bir dənə hədis deyirəm. Hakim Nişapuri, Əhl-i Sünnə alimində dəyərli qardaşlarımızın mənbəsidir. Öz müstədrəkində deyir ki, Peyğəmbər belə buyurdu. Əhl-i beyti əmanun li ümməti. Mənim əhl-i beytim ümmətin amanıdır, əmniyyətidir. Fəizə zəhəbə əhl-i beyti, mənim əhl-i beytim getsə, atahum ma yu'adun, onlara vəd verilən qiyamət gələr. Yəni, yer üzündə imam olması qiyamət baş verir. Bu hardadır? Bu da Əhl-i Sünnə mənbəsi, Hakim Nişapuri, bizim dəyərli qardaşlarımızın mənbəsi, cild 2, səhifə 448, bu tipli hədislər nə qədər? Birini deyirəm sizə, Əhməd ibn Həmbəl, Təbərani, İbn Həcər Əsqalani. Bunlar üçü də Əhl-i Sünnənin böyük alimlərindəndir. Buraya canı da bəlli. İndi ayədə bir dənə sual var. Bunu qoy deyim sizə. Ayədə deyir Peyğəmbər, əntə munzir, innəmə əntə munzir, sən qorxudansan. Və likulli qovmin had. Amma hər qövmin hidayət edəni var. Niyə imamətə hidayət edən vəsfi verildi? Peyğəmbərə qorxudan vəsfi söylənildi. Yaxşı, niyə? Məgər Peyğəmbər hidayət eləmirdi? Peyğəmbər munzirdi, göyə hidayət eləmirdi. O da hidayət edirdi də, qorxutsa da hidayət edirdi də. Məgər Əmirül Mominin hadi də hidayət edib, munzir deyildi, qorxudurmurdu qiyamətlə insanları. Deməli, bu iki vəsf hər mənada aiddir də, həm Peyğəmbərə, həm imama. Cavab, Peyğəmbərin əsas vəsfi, daha qabarıq önə çıxan vəsfi munzirdir, qorxudandır. Çünki şəriət gətirib, olar, olmazlar deyib, haram, halallarla insanları tanış edir, vaciblərlə, mübahlarla insanı tanış edir. Filan şeyi et söz cəzası budur, filan şeyi et söz mükafatı budur, etmə söz mükafatı itirər söz qorxudur. Yəni, insanların əməllərin nəticəsi ilə qorxudur. Ona görə də Peyğəmbərin əsas vəsfi nə çıxdı? Munzir, qorxudansın. O da bir növələ hidayətdir. Qorxudmanla hidayət edir. Amma imamın əsas vəzifəsi Peyğəmbərin gətirdiyi şəriətə insanları yönətmək və hidayət etməkdir. Xülasə, münzir, yəni qorxudan mənası, Peyğəmbərlik iddiası edərək insanlara yol göstərmək, burada mənası. Hadi, hidayət edən, nübüvvət iddiası eləmədən insanlara hidayət etmək. İndi digər söz ki, yaxşı. Likulli qovmin had. Bu ayə bizə deyir ki, hər qövmin hidayət edəni var. Doğrudan düşündürür adamı. İndi kimdir o? Düsən yoxdur, deyir var. Konkret deyir var özdə. Oyan-biyan yoxdur. Bu var. Özdə haddır. Hidayət onun ayrılmaz hissəsidir.
hidayət eləmək onun missiyasıdır. Və o kimdirsə məsumdur. O özdə birdir. 2-3 dənə yoxdur bir zamanda. O bir dənədir hər qövm üçün. Əmrül-Möminin vaxtı Əmrül-Möminin. İmam Həsənin vaxtı İmam Həsən. İmam Hüseynin vaxtı İmam Hüseyn. Ondan sonra gəl. Çatdın dövrün imamına. Kimsə birdir. İndi bəziləri deyər ki, qardaş, qurban olum sənə. İmam zaman qeybdir. Məni necə hidayət edir? Düzdür. Buna da Quran ayələrinə cavab verəm. Ulul Əmr ayəsində müəyyən qədər toxunmuşdum. Amma eybi yox. Bu sual yersiz qaldı, cavabsız qalmasın. Allah imamları Quran-ı Kərimdə bir yerdə, konkret ayədə belə tanıtdırır. وَجَعَلْنَاهُمْ əimmətən yəhdunə bi əmrina. Mən imamlar qərar vermişəm. Əimmə, imam sözün nəyi? Cəmi. İşi nədir onların? Yəhduna, hidayət edirlər bi əmrina. Yəni hadidirlər. Ayə dedi də. Deməli, likulli qovmin had kimdir? O birisi ayə deyir, imamdır. Oyanmayan yoxdur ki. Ayə danışdı bir-biri ilə. Ayə deyir, və cəalnahum əimmə, imamlar qərar vermişəm, əsas işi nədir? Yəhduna, hidayət edirlər. Burada deyir, likulli qovmin had, hər qovmin hidayət edəni var. Deməli, bu ki ayəni qoyursan, o imamdır. Bu hidayət edən kimsə imamdır. Yəni, innəmə əntə munzir, Peyğəmbər munzirdir, imam kimdir? Hidayət edən. Ayənin davamı nədir? Deyir, yəhduna bi əmrina. Əmr aləmi vasitəsi ilə hidayət edirlər. Əmr aləmi? Bəli. Əmr aləmi nədir? Allah deyir, ləhul xəlq və ləhul əmr. Xəlq aləmi də mənə məxsusdur, əmr aləmi də mənə məxsusdur. Xəlq aləmi materiya aləmi, əmr aləmi metafizik aləm. Hardan çıxardırsan? Ayə. Yəsəlunəkə ənir ruh. Ruh haqqında səndən soruşurlar, Peyğəmbər. Qul, ər-ruhu min əmri Rabbikə. Ruh hara aiddir? Əmr aləminə aiddir. Deməli, ruh əgər əmr aləminə aiddir, o birisi ayədə deyir, وَجَعَلْنَاهُمْ əimmətən yəhdunə bi əmrinə. Mən imamlar qərar vermişəm, əmr aləmi vasitəsilə hidayət edir. Da oyanmayan yoxdur ki, yəni imam əmr aləmi vasitəsilə ruhuna təsir göstərir. Yəni imam qəlbə təsir göstərmək gücü var. Yəni imam sənin qəlbə istiqamət verə bilir. Ayədir. Peyğəmbərimizdə də bu xüsusiyyət var idi. Çünki imamlıq xüsusiyyəti onda da var idi. İbrahimdə də bu var idi. İnni cailukə linnasi imamən. Yaqubda da bu xüsusiyyət var idi. Yusufda da bu xüsusiyyət var. Çünki ayə deyir, və cəalnahum əimmə. İmamlar qərar vermişəm. Təkvini vilayət budur. Yəni imam zaman indi də mənim qəlbimə nə edə bilir? Təsir göstərib hidayət edə bilir. Allahın izni ilə. Çünki ayə onu deyir. Ayələrdən kənara çıxmamışam. Ona görə imam ki, likulli qovmin haddır, imamın hidayəti iki cürdür. Bir dili ilə bəyan edir, bu da bir hidayətdir. Əməli ilə bəyan edir, bu da bir hidayətdir. Rəftarı ilə bəyan edir, bu da bir hidayət. İkinci hidayət təkvinidir. Ruhuva təsir göstərə bilir. Vücuduva təsir göstərə bilir. Gəldi bir nəvər də, ya Rasulallah, dedi, bəli, inni uhibbu zina. Bağışlayız məni, xanımlardan üzr istəyirəm. Dedi, filan günahı çox sevirəm. Peyğəmbər əlini qoydu ürəyin üstünə. Dedi, Allahümmə təhhir qəlbəhu. Ürəyini pak elə bunun. Bu söz deyildi ya, bu təsir idi. Bu təsir idi. Səhabələr deyib, bir ömür baxdıq, bir ömür heç vaxt o günah eləmədi. Özü də dedi, mən bir ömür o günah eləmədim. O qəlbə təsirdir. İmam indi rabitədir Allahla bizim aramızda. Eynə səbəbul muttəsil beynə səmai vəl-ərdi. Yerlə göyün arasında bir vasitədir. Sənin qəlbinlə ərş arasında, Allah arasında bir vasitədir. Yəni, imam feyz məcrasıdır. Likulli qovmin haddır, hidayət eləyəndir. Hanır Kolben deyirdi ki, yeganə bu məzhəbdir ki, yerlə göyün əlaqəsi itməyib. Bu ayə bizə başa saldı ki, ay cəmaat, ay insanlar, imamımız var sizin. İmamımız var sizin. O hazırdır, zühur eləməyib. O var, yaşayır dünyada da, amma zühur etməyib. Ayədən aldığımız nəticə bu oldu ki, çox zəngin ayədir, qısadır, Rəhd surəsi 7. Allah bizə başa saldı ki, var hər qövmin hadisi. O hadi ilə ünsiyyət qursunuz, hidayət olarsınız, sirat-əl müstəqimə. Hardan çıxarış edirik? İhdina sirat-əl müstəqimə. Bizi hidayət elə sirat-əl müstəqimə. Kimlər ilə hidayət olacaqsan? Likulli qovmin had. Hadi od. Namazda da sən Allahdan o istəyirsən ki, onun əli ilə mənə hidayət elə. Dolayısı yoldan odur.
Çünki feyzin məcrası odur. Bugünkü söhbətimdə bu qədər. Möhtəşəm.